Salam, kanalıma hoş gəlmişsiniz. Bugün Azərbaycan doğrası bişirəcəm. O həm soyuq, həm isti şəkildə çox gözəldir. İlk öncə yumru düyünü yaxşı-yaxşı yuyub, üzərinə qaynar su töküb qoyuram bişməyə. Sonra isə qaynanamdan gördüyüm kimi pazı yarpağını doğrayıb, üzərinə qaynar su tökürəm. Bir müddət qaldıqdan sonra suyunu süzüb, göğərtini doğanın içinə qatacağım. Hazırlayıb buzdolabında saxladığım noxudun qabıqlarını soyuram. Əks halda noxudu öncə isladıb, sonra pişirmək lazımdır. Qabığın soyulmağı isə sizin istəyinizə bağlıdır. Göğərtiləri yaxşı-yaxşı təmizləyib, yuyub, suyunu süzüb doğrayıram. Göğərtinin qədəri və çeşidi haqqında məlumat videonun altında yazılacaq. Qatığı balonun içində qarışdırıb qazana boşaldıram. Siz də bunu edəndə çalışın məni kimi dəmir qaşıqdan yox, taxta qaşıqdan istifadə edin. Bir kasada 2 yumurta, 1 xörək qaşığı unu yaxşı-yaxşı qarışdırıb, qazandakı qatığa əlavə edirəm. Göğərtini yuyub təmizləyənə qədər düyü bişdi və soyudu. Onu da qatığın içinə əlavə edib, yaxşı-yaxşı qarışdırıram. Çırpacaqla işimi qutarıb, taxta qaşığa keçirəm. Qazanın altını yandırıb, qaynayana qədər qarışdırıram. Qaynara düşəndən sonra noxudu, ardınca da göğərtini əlavə edirəm. İlk olaraq qazana daha sərt göğərtini qoyuram. Qaynara düşənə qədər yenə də qarışdırıram və 1-2 dəqiqə pişirirəm. Göy sərimsaq olduğu yerdə göy sərimsaq, olmadığı yerdə isə 2-3 diş əzilmiş sərimsaq əlavə edib qazanın altını söndürürəm. Qapağı kip bağlamamaq şərti ilə qoyuram soyumağa. Artıq soyumuş doğaya duzunu, istiotunu əlavə edirəm və südlə durulduram. Yayın əvəz olunmayan yeməyi hazırdır. Əminəm ki, bu doğanın dadı damağınızdan getməyəcək. Videomu bəyəndinizsə, abunə olmağı, like etməyi və zəngi basmağı unutmayın. Resepti də paylaşa bilərsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkürlər.